Selam. Bu dersimizde insert tabanında Spark Lines bölümüyle tanış olacak. Spark Lines bölümünde 3 növ diagram forması mövcuddur. Line, yani xətti, column, sütun, width, qazanc, itirmək anlamında, yəni qalib gəlmək, uduzmaq anlamında olan diagram formaları. Spark Lines diagramları nə zaman tətbiq olunur? Daha çox Spark Lines diagramları bir sətrə və yaxud da cədvəlin sütun formasından ibarətdirsə, bir sütuna aid edilə bilər. Burada bizim cədvəlimizdə verilən məlumatlar sətir üzərində yerləşdiyi üçün biz Spark Lines diagramlarını burada bu sətrə, yəni 4-cü sətrə tətbiq eləyəcəyik. Bunun üçün diagramı hara tətbiq eləyəcəyimiz orada dayanıram. Əvvəlcə line, yəni xətti Spark Lines diagramını yoxlayacağım. Line deyelim. Ve data range aralığına burada verilen məlumatı daxil edelim. Demek bizim cədvəlimizde şirkət adı var. Region, tədris mərkəzi, TM şirkət adı olarak qeyd olunub. Aylar üzrə elde etdiyi qazanc qeyd olunubdur. Yanvar, fevral, ta iyula qədər qeyd olunubdur. OK dedim. Bu zaman yanvardan iyula qədər əldə etdiyi region tədris mərkəzinin əldə etdiyi qazanclar bu diaqramda göstərilmişdir. Fikir verdiyiniz kimi biz burada sadəcə bir sətirdən istifadə elədik. Dediyim kimi cədvəlim əgər sütun formasında başlıqları o şəkildə mövcud olsaydı, o zaman sadəcə bir sütundan istifadə eləmiş olacaqdım. Bir başqa Spark Lines diagram forması olan columna baxaq. Sütun formasında diagram əldə eləyəcəyik. Yenə aralığımı seçib OK deyirəm. Bu zaman diagram şəklində sadəcə bir sətrə aid olan diagramı almış oldum. Insert tabında yenə Spark Lines'da bir digər Spark Lines diagram forması olan Win-Lose'a baxacağım. Win-Lose dediğim zaman yenə açılan köməkçi pəncərəyə aralığımı seçirəm. Göstərilən boşluqda, data range boşluğunda və OK deyirəm. Beləliklə, Win-Lose diagrama uyğun bir diagram aldım. Burada fikir versəniz, hər üç diagramda birinci də xətti diagramdır. Yəni, qalxma, enmə, müəyyən nöqtələrdə qırılma var. İkinci sütun diagramıdır. Sütunların qalxması və enməsi qeyd olunubdur aylara görə. Üçüncü də isə qazanc itki anlamında olan bir diagram formasıdır. Bu diagrama xüsusi olaraq fikir vermək lazımdır. Burada qazanclar bir rənglə, itirilən məbləğ isə bir digər rənglə qeyd olunub. Qazanclar yuxarıya doğru, itirilən məbləğ isə aşağıya doğru göstərilibdir. Biz cədvəlimizə fikir versək, yanvar ayında mənfi 460 manat göstərir. Yəni 460 manat ziyan edilibdir. Bu da bu diaqramda fərqli rəngli olan hissəyə, birinci hissəyə uyğun gəlir. Beləliklə, sonda bir daha qeyd etmək istəyirəm ki, insert tabında olan Spark Lines diaqramları sadəcə bir sətrə və bir sütuna tətbiq oluna bilər. Videolarımızı izlədiyiniz üçün sizə təşəkkür edirəm.